Müdafiə Nazirliyi Kəlbəcər rayonunun Zivel kəndindən video görüntülər yayıb. Həmin görüntüləri sizə təqdim edirik. Zivel kəndi Dəmir dağın ətəyində yerləşir və kəndin adının mənasız olaq deməkdir. Oyuq, Şavazın yalı, Mustafa'nın hasarı, arpa yerləri, Kərbəlayı Məmmədalının hasarı və digər gəzməli görməli yerləri olan Zivildə 15 təbii bulaq var. Qeyd edək ki, 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilən kənd 10 noyabr 2020-ci ildə imzalanan üçtərəfli bəyanatdan sonra 25 noyabr 2020-ci ildə boşaldılıb.